Və hirisalin növlərindən bəhad danışaq. Müstəqim, bəzən mübashir. Ərəbi fars dilində. Və təklimi, yəni danışıq növü. Bu da demə pərdarxası e, deməli Musa, mələk gəlir. Cebrail yuxu vasitəsilə öz simasının və ya da başqasının simasınında. Şura 51 burada hər üçü var. Bəzi alimlər deyəcək ki, irsal və vəhid dörd bənədir. Rəy yanır daxil deyirlər. Deyilər ki, cəbraların gəlişi vasitən danışmağılıq, yəni ağac məsələsi və bir başa vəhv və rəy yuxu vasitələ. Deyir ki, yox, bu yuxunu onun beyinə kim salır peyğəmbərin göndər göndər olata tərəfindən bidəc Cəbrail vasitəsilə. Di burada həmçinin Cəbrail ayəni yazılı uğurda Elçinin gələcəyi ilə olan vahi. Elçinin gələcəyindəki vahi də 3 hissəyə bölünür. Rəyə də da daxil edilirlər. Yəni e, mələzildində, insan zildində və yuxuda gətirir o Cəbrail peyğəmbər Üsman. Olduq 3 gün əvvəl. Biz fəsil 4-dən, yəni o rəyə arıcı arırlar. Mümkündürsün ki, məsələn, hələ həmişə cəhabla gətirilmir ki, yuxunu peyğəmbərə. Mümkün Allah göndərsində birbaşa. Deməli, vəhyi il-sali, peyğəmbərin vəhyi görünür, bir birbaşdır, yəni müstəqil birbaşa, oların bir də rəyadır. İkinci təkliyi, yəni danışıq üstü qonun pərdarxası Musa peyğəmbərlə və vasitə mələk. Cavab gəlir. Vəhiy mərifətin ən uca təbliğçisidir. Allah şunaslıq ayəsi var. Nəhl həşəd dinci ayədə deyir: "Mürşüşdə qiyamət günündə günahların elsaf ləvr və Allaha təslim olarlar və bürtləri məhburlar." Mən niyə buyandım? Dedim, biz əvvəl oxumuşuq və hər kim inkar edir, biri və birinci mürşüşlə dedi. Din mürşüşdə görürlər qiyamət günə keç səfiliblər. Allahına sələ bağışlansınlar, Allah təsəmm olarlar. Bu labidlərin məhburlar. Nehli? Əhli-d-zəyə. Aql ən uca mərifət mənbəyidir. Amma ağıldan yüksək var da. Fitrət var, kəşf var, vəhib var. Aql bizə nisbətdə ən uca mərifət, yəni tanımaqlıq, mərifət yəni tanımaqlıq mənbəyidir. Amma, amma məhduddur. Yəni nə çərçivədir? Üçün biz hər şeyi qəbul edə bilməyə, ağlımıza sığmasın. Ağlımıza sığmasın ki, nəzir oldu bu Xızır kimi bir peyğəmbər deyirlər bəzən. Ən azı daha bir şəxsi gəl, bir də kofaşa öldürür. A bu bunu ağıl dözə? Bəhsə bax ağlla ölçür. Məntiqim belə, məntiqim belə, yox. Ağl məhduddur. Hər şeyi dərklə bilmir ağl. Vəhyi necə dəyişdirə bilər və e, ağl yox. Ağılla vəhid almaq olmaz. Mütəhərrir və İbnə Sinə hər ki mərhum. Deyirlər ki, mənəvi və irifani həqiqətlərə əl aparmaq olsa da, ağl ilə laf dərnə mümkündür. Orda müəyyən bir ağldan da yüksək bir təbəqə lazımdır. Məsələn Quranda ayəmiz var, Bəqərə 242, alimlər 290-cı ayədə düşünəsiz deyə ayələri Allah izah edir. İnsana düşünsün nədir? Ağırları işə salsınlar deyə Allah e, nə eləyir? Ayələrini, sübutlarını, əlamətlərini bəyan edir və yoxsa da yerin və göyün yaradılışında ayələr var. Yəni faktlar var, sübutlar var. Bunu ağıl baxar, müəyyən səviyyədə qəbul edə bilər. Fitrət bəsdir ki mən yəni yəni bura qısaq yazmışam başa düşürəm ki nə deməyə istəyirəm burada öz xəttimdir deyib bitər oxuyuram bu xəttimi də bəzdir ki bu axı fitrətlə necə uyğun gəlsin fitrət bu qəbul elmir deyir ki bu vəhiy fitrətdən də yuxarıdır mümkün fitrətdə də insan başa düşə bilməsin çünki səmizdə fitrətdə bizə vəhy olunacaq bir düşüncəsi yoxdur və ola bilməz çünki bizə aid deyil. Müşkül fətən də biz anlaya bilməyəyik. Və yoxdur desinlər ki, e, bəs niyə vəhi əgər beləcə e, insanı baxımdan baxamın, baxanda, bəşər unvanla baxanda, o da insan mən deyirsə, mən niyə vəhi gəlmir? Deyib bura bias bunu deyib məntiqimdə istima un nəgizin məhalə. İstəma onunla gəzən məhal. Yəni 2 dənə zidd amil bir yerdə olsa mümkün deyil. Məsələn, eyni anda həm gecə, həm gündüz olsun? Yox. Bir nöqtə eyni anda həm ağ olsun, həm qara olsun? Yox. Ya oğurmalı, ya bu olmalıdır. Peyğəmbərə də Allah təala günahkar bir insana da vəhyi göndərsin, günahkar bəndəyə də, yəni günahsıza da göndərsin və günahkar mənə də Tibaxı bu zətbi şeylərdir. İlə uyğun gəlmir.